Hörmətli prezident, sizdən xahiş edirik. Gəlin görün bizim bu icra məmuru. Bunlar hardan aldılar altlarında xarici maşınları, ev eşikləri, kreditdə batanlar indi ev eşik tikirlər. Şəmkər rayonunun Əli Yaqublu kənd sakinləri icra hakimiyyətinin və yerdə icra nümayəndələrinin öz başnalığından narazıdırlar. Sakinlər deyir ki, onlara verilən pay torpaqları plana düşüb, həmin ərazidən ipək yolu keçəcək. Ancaq sakinlərin dediyinə görə icra nümayəndələri torpaqlarda düzgün qiymətləndirmə aparmır və saxta sənədlər hazırlayırlar. Mən üzümü tuturam bizim prezidentə. Cənab prezident, bizim başımıza kənd sepeti, bələdiyyə, onun mavini nə işlər gətirib onu Allah bilir. Bax, mənim buradakı olan firmamdır. Bu firmanı... Bu fermanı götürüb 4000 pul verib. Bax, bu fermanı yerləşdirib baba o boş torpağa. Sadıqov vilayətə, vilayətə. Burada yazıb 80.000 manat pul. Mənim bu toylamın pulu, bax ora deyib. Onu da aldılar. Məmmədov Nurəddin kənd səveti. Məmmədov Nurəddin on bələdiyyə sədri. Ramil, Həsənov Ramil, onun mavini. Bax, mən indi kimə müraciət edirəm? Mən sizdən artıq dərəcədə xahiş edirəm ki, mənim bax bu heyvanlarım, nə zulümlə mən heyvan eləmişəm, özüm də ikinci qrup 50-yəm. Dövlətdən mən pul götürmüşəm, kredit götürmüşəm, pensiya ilə mən bu heyvanları almışam. Bax, indi mən buradan köçüb hara gedim, mənim elə bir imkanım da yoxdur ki, mən gedən bir yerdən bir toyla tükəm. Bu pulu bir belə rüşvət almaq olar, bir belə korrupsiya olarmı? Mən sizdən artıq dərəcədə xahiş eləm, bizə köməklik elə. Bu milləti yazıqdır. Valla bu millətə hörmət lazımdır. Bu millət həməşə sizi dəstəkləyir. Sizin arxanızdır. Cənab prezident, bizim də torpağımız, pay torpağımız bu yol çəkilişinə düşübdü. Bizə nə müqavilə göstəriblər, bir şey göstəriblər. Heç nə göstərilmədən bizim o fiktivni dokumentlərə qol çəkdirib, sotu bilmirəm, 300 manatdan nə pul veriblər, alladıblar, müqaviləni üzə çıxartmayıblar. Mənim şikayətim budur ki, haqq ədalət öz yerini tutsun, mənim öz torpağıma nə düşürsə, mənim pulum verilsin sizin sayənizlə, sizin başda olmağınızla. Bu işlər düzəlsin. Deyim, bu yerə 8 sot yerə 24.500 manat pul veriblər. Mənim 63 sot yerimə 5.587 manat veriblər. Xahiş edirik. Bu araşdırılsın. Həqq ədalət öz yerini tapsın. Sizdən artıq dərəcədə xahiş edirik. Bizim kəndin cəmaatı qalxıb nümayiş eləsin. İpək yolunu kəssin. Bunlar belə bir şəraiti özləri yaradı. Prezidentə qarşı qaldırır xalqı, milləti. Özü deyirlər ki, kimə deyirsən? Prezident. Kimə deyirsən? Sizdən artıq dərəcədə xahiş edirik. Bu kənd məhv olub gedir. Elə bir şey qalmayıbdır. Milləti onsuz da məhv olub. Məhv eləyirlər. Gözün baxa-baxa məhv eləyib sıradan çıxardırlar. Ya qardaş, bunlarda qorxu yoxdur. Deyirlər kimə deyirsən deyir. Kimə deyirsən deyir deyəndə bizim qayda qanun budur. Bizim sizdən başqa deyiləsi adam yoxdur da dövlətdə. Sonda onu da deyək ki, hər zaman qarşı tərəfin mövqeyini işıqlandırmağa hazırıq.